Vaxtınız xeyirli uğurlu olsun. Qobustanın bilirsiniz ki, quraqlıq, su tapılmayan kəndləri var. Türməyə yaxın olan kəndləri var. İnsanlar həqiqətən də su tapa bilmirlər. Instagramdan bir yoldaş mənə yazıb ki, vətəndaş da yazıb ki, xahiş edirik, içməyə heç olmasa uşaqlarımıza su deyə bilərsiz, göndərsinlər. Bunu bir işıqlandırın. İçməyə yox, içməyə də su yoxdur, içməyə də su yoxdur. Mən də bir ictimai adamam da, bir sıradan vətəndaşam. Götürmürəm, qəbul eləmirəm. Demək istədim ki, bu nə deməkdir? Bu nədir? Qaqaş, qışqı baba! Desəm baxarsınız elə mənə. Amma deyəsi də öləm. Gedin onlara baxın siz.